Salam əziz izləcilərimiz, əziz tələbələrimiz, əziz abunentlərimiz, hər biriniz xoş gəltdik. Sizlə mənim IT Brains Akademiyasının informatika müəllimi Orxan Məmmədovdur. Bu gün sizinlə artıq Dövlət İmtahan Mərkəzinin kitabının birinci bölməsinin, yəni informasiya və informasiya prosesləri bölməsinin ümülləşdirici tapşırıqlarına baxırıq. 4 mövzunu keçdik bu günə qədər. Informatika və informasiya, informasiyanın xassələri. İnformasiyan təqdim edilən formalar və informasiyan prosesləri, artıq bunların ümümləştirici tapşırıqlarına bu gün bir yerdə baxacağıq. Sizə bizim abituriyent milk sertifikat edərsizlərimizi qoşmaq istəyirsinizsə, 050 766 2005 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Eləcə də ödənişsiz abituriyentlər üçün milk üçün olan WhatsApp qrupumuza qoşulmaq istəyirsinizsə, bu nömrəyə əlaqə saxlayıb və videonun rəy bölməsindəki birinci rəydən linkə klik edərək e, daxil ola bilərsiniz. Instagram səhifəmiz OM informatika-dır. Birra, e, Optunet-lə dərsdəmiz həm Rus bölməsi üzrədir, həm Azərbaycan bölməsi üzrədir. Əyani və onlayn dərslərimiz, hər ikisi mövcuddur. Vaxt itirmədən keçək testlərimizə. Birinci sualımıza baxaq. Təqdim edilmə formalarına görə informasiyanın növləri hansılardır? Yəni bizdən bunu soruşur. Cavabımız olur C variantı. Ancaq C-yə qədər gəl digər bölmələrə baxaq. Təqdim edilmə forması nədir? Yəni biz informasiyanı hansı formada insanlar təqdim edə bilərik? Riyazi forması yoxdur informasiyanın. Bioloji forması yoxdur. E, bəzi tələbələr burada çaşılırlar, deyirlər müəllim, bəs riyaziyyatdakı düsturlar da bir formada axı. Baxın, biz inşallah modelləşdirmə e, bölməsində, yəni e, modelləri keçəcəyik ki, ortaq formal dillər var. Matematik riyaziyyatda istifadə olunan formal dil riyazi formal dildir. Yəni ortaq biz müəyyən şərti işarələrdən istifadə edirik. Və məişət sənayeyə dair bir informasiya forması yoxdur, təqdim etmə forması. E, daha sonra elmi sosial yoxdur. D variantı səs, görmə, taktil, qoxu, dad. Bunlar informasiya qəbul edilmə formasıdır. Yəni biz səs informasiya qəbul edirik, görürük, taktil, e, məsəl üçün dəri vasitəsilə qəbul edirik qoxu. Cavab olur C variantı. Mətn, ədədi, qrafik, səs, video. Bunlar olur e, informasiyanın təqdim edilmə formaları. Yəni biz informasiyanı bu cür təqdim edə bilərik. Keçir ikinci suala. İnformasiyanın ötürülməsi prosesində vacibdir. İnformasiya ötürməsi prosesində nə vacibdir? Təbii ki, informasiya ötürməsi prosesinin 3 hissəsi var. İnformasiya mənbəyi, rabitə kanalı və qəbul etçisi. Yəni bizdə qəbul etçi verilməyib, əsas hissə 2 hissə verilib. İnformasiya mənbəyi və qəbul etçisi. Bizdə rabitə kanalı verilməyib, ikisi verilib. Onda cavab olur B variant. <coughs> Daha sonra Yazıb insan teatrda, operaya tamaşa edərkən informasiyan qəbulunu hansı duyğu orqanları iştirak edir? Yəni teatrda oturumusuz, operaya tamaşa edirsiz. E, elə tamaşa etmək nə deməkdir? Baxmaq. Bir də eşənirsiz, qulaq asırsınız. Deməli həm baxırıq, həm qulaq asırıq. Yəni cavabımız olur A variantı. Yəni gözdən və qulaqdan istifadə edirik. Gəlinik 4-cü suala. Hansı obyekt informasiyanı qəbul edicisi ola bilməz? Hansı obyekt informasiyanın qəbul edicisi, yəni hansı obyekt vasitəsilə biz informasiya qəbul edə bilərik? Təbii ki, alacaq dəftər. Biz dəftər vasitəsilə e, qəbul etmirik. Dəftərə informasiya hesab bilərik. Onca yer olur. Eə, kompüter informasiya qəbul edir, şəbəkə vasitəsilə qəbul edə bilər. İnsan qəbul edir. Radiodan informasiya qəbul edicisi ola bilər, bəli. Telefon ola bilər, amma dəftər yox. Baxaq 5-ci sualı bir az uzaqlaşdıraq. Yazıb 5-ci sualda. Müəyyən bir cihaz, gəlin ona qara qutu deyək. Bundan öncəki test izahımız var. Əgər bu günə qədər olan dərslərimizə hələ baxmamısınızsa, ilk dəfə bizim kanalımıza daxil olmuşsunuzsa, zəhmət olmasa yuxarıdan sağ tərəfdəki i düymə ilə keçid edərək ə, bütün dərslərimizə baxa bilərsiniz. Və zəhmət olmasa bu video dərsi bəyənin, paylaşın ki, daha çox insan dəstəy olaq. Bəyəndikdə isə daha çox insan qarşısına çıxır. Biz adətən videolarımızda az deyirik videonun bəyənin, amma bəyənsəniz yaxşı olar, çünki o zaman daha çox insana dəsti olmuş olaraq paylaşmaq gözəldir, belə deyək. Aha. Deyir müəyyən bir cihaz, gəlin ona qara qutu deyək. Deyir ədədi və və ya ədədi və ya mətn məlumatlarını çevirmək üçün proqramə köklənmişdir. Yəni bu cihaz ədədi və ya mətn məlumatlarını çevirmək üçün proqramə köklənib, yəni çevirir. Ədədi və ya mətn informasiyasını bir-birinə çevirir. İnformasiyanı çevirmə qaydasını müəyyən edib. Sual işarəsinin yerinə nə yazdığını müəyyən edir. Yəni Giriş informasiyası 34 verilibsə, bundan alınır çıxış 3. Bu 3 necə alınır? Burada 6 verilibsə, burada 2 necə alınır? Burada 9 verilibsə, 2 necə alınır? İndi burada 12 verib bizdən soruşur ki, nədir bu? İndi deməli, baxın, e, bu yenə deyirəm, keçən əfə bu, bu tipli sual var idi. Bu biraz mantiqi mühakimə sualıdır. Yəni bu e, məntiq bölməsinə aiddir. Burada indi bir neçə variant düşmək olar. Məsəl üçün burada hər hansı bir e, riyazi hesablamada ola bilər. Hər hansı bir mətn ifadəsi ola bilər. Çünki bizə baxın yazılıb ədədi və mətn məlumatları. Bu biraz bizim vaxtımızca nəyə görə ala bilər. Məsəl üçün mən düşünərəm ki 34-dən 3ü necə alıb? Deyək ki, düşünürəm ki 3 ilə 4-ün hasilidir 12. 12-nə birinci rəqəm bölür deyək ki, eləyir. Daha doğrusu ikinci rəqəm bölür, eləyir 3. Belə də baxa bilərsiniz və ya mətn tipində baxa bilərsiniz. Məsəl üçün 34 sözündəki saitlərin sayı, samitlərin sayı ə məsəl saytların sayından daha doğrusu 34 rəqəmini bölər saytların sayına bu tiplə də baxmalısınız. Aydındıma? Yəni bunu siz ona görə deyirəm ki, bu tiplə suallarla qarşılaşsanız, həm əg əgər ədəd və mətn veribsə, hər ikisini versə, həm rəqəm olaraq baxmalısınız. Məsəl 34-dən 3ü necə alıb deyək ki, bu formada baxmalısınız. Bir nümunə çəkdim, deyək ki, 3-ün 4-ün hasilini bölüb ikinci rəqəmə. Onda deməli hamsinə ələməliydi. Ya bu formada baxmalısınız, ya da kinə eləməlisiz ee 34 sözün dəlişinə baxmalısınız. 3 sözün dəlişinə, 4 sözün dəlişinə baxmalısınız. Məsələn, 3 üç sözündə bir dənə sait var, bir dənə samit var. 4 sözündə bir dənə sait var, üçdən samit var. Bu formada baxmalısınız. İndi biz bura ədədi mən də bir neçə üsulla yoxlamışam. Bura e, ən uyğun gələn e, saitlərin sayı olub. E, 34 34 sözündə 3 e, dənə sait var. O, u, ö. 30 30 sözündə İçində sait 4 sözdə bir dənə sait. 6 sözündə 2 dənə sait var. A, E. 6-da A, E. 9 sözündə 9 o, a, u. Sonra 5 sözündə 1 dənə sait var. E. İndi 12-də nə qəd olacaq? 10 2 O, i, i, 3 dənə. Cavab olur B variantı. İndi gəliək 6-cı suala. 0, 1, 2 rəqəmlərinə neçə 3 rəqəmli ədəd yaratmaq olar. Mümkün halları müəyyən etmək üçün sxemdən istifadə edin. İndi qanə baxmız neçə rəqəmli ədəd deyir? 3 rəqəmli ədəd. Mən bura 3 sən qutu qoyuram. 1-ci qutu, 2-ci qutu, 3-cü qutu. Və bəy mənə deyir ki, 0, 1, 2 rəqəmlərindən istifadə etməklə. Yəni burada 0 da ola bilər. 1 də ola bilər, 2 də ola bilər. Eləcə burda 0, 1, 2. Eləcə burda 0 1 2. Yəni hər qutuda 3 dənə ehtimal var. 3. Yaxşı yazacağıq bunu. 3 3. Və bunların eynəməlik mümkün ehtimallarını saytdan tapmaq üçün bir-birinə vurmaq lazımdır. Bu deməli 3 * 3 * 3 = 18. Cavab olacaq D variantı. Aydındır? Cavab olurdu. Gəlin riyaziyyatın 7-ci suala. Cümlələrdəki informasiya məğləmli və qəbul edilə bilməyəndir. Məktəbin məzunu evdə bu ilki ə yeni ixtisasçılarla tanış olmaq üçün abdiant jurnalını nə deyir? bələkləyir. Aha. Deməli, burada e, məmmə var, qəbuliyyətçi var. Qəbuliyyətçi kimdir? Məktəbin məzunu. Çünki o oxuyur. Məmmə hər adı abdiant jurnalıdır. İndi olur məmmə jurnal, qəbuliyyətçi məzun. Qəbul edən məzundur, məmmə jurnaldır. Sonra informasiyanı ötürməsinə istifadə olunan vasitələr. İnformasiyanı hansı vasitələrlə biz ötürə bilərik? mikroskopla ötürmürük. Daha sonra radio ilə ötürürük. İndi tonqalsa bir az çox qərbə gələ bilər. Biz bilirik axı keçmiş zamanlarda telefon raftı xətləri olmadıqda, telegramlar olmadıqda həqiqətən duman tüstüsündən, e, dumandan tüstüdən istifadə olunub. Tonqal qalanıb və tonqalın üstü bağlanıb, açılıb, bağlanıb, açılıb və bir e, tüstəmələ gəlib, belə deyək, e, məsafələrlə Məniyən zaman məsafəsi ilə ekranda, ekranda vəsita havadə e, görmürsüzdə bu multiklərdə doğrçu onlar da olur. olur Keçmişliklə bağlı o çılar da e, dumanlar əmələ gəlib. Bu dumanların intensivliyi olur, gec-gec buraxılın, tez-tez buraxılın, hər hansı bir e, informasiya ötürülmüş. Məsələn, deyək ki, deyək ki, tez-tez duman ötürəndə od demək ki, bizdə hücum var. Yavaş-yavaşdsa başqa bir şey. Telefonla da e, informasiyanın ötürilməsində istifadə olunur cav olur B variant. Gəli 9-cu suala. İnformasiyanın emalı prosesidir. İnformasiyanın emalı prosesi nəşr məhsullarının yayılması. Bu informasiyanın prosesi deyil, daha da ötürülməsidir. Deyək ki, əslində ötürməlidir, sadəcə nəşr məhsullar burada e, yayılır. Burada indi baxır nə yayılması deyilir. Yəni bu PDF versiyasının yayılması yoxsa satılması. Amma emal deyil. Xəstənin diaqnozunun qoyulması. Baxın, burada bir giriş informasiyası var, bir mənbə var. Məsələn, e, xəstə. Xəstənin bir e, nəyidir? Xəstəlik olur. Və bunu müayinə edirik və diaqnoz qoyulur. Artıq burada nə baş verir? Əməl e prosesi gedir. Ona görə cavab olur B variantı. Xəstənin diaqnozunun qoyulması bir əməl e prosesidir. İmlanın dəftərdə yazılması, mağazada tərəzidə almaların çəkilməsi Bunlar emal prosesi deyil. Məsələn, imlanı dəftərə yazılması, biz im, e, beynəlxalq informasiya dəftərlə əlavə edirik və ya mağazada tərəzə tərəzə almaların çəkilməsi vəsaitir. Gəlin 10-cu suala. Uyğunluğu müəyyənin informasiyanın xassələri. Xassələrimiz keçmişli informasiyanın obyektivlik, aktuallıq, tamlıq, dəqiqlik, e, əslində çoxdur, yəni qiymətlik var, anlaşılıqlıq var, e, aktuallıq var, adekvatlıq var. Demə, baxaq indi görək, bunlar e, nədir? Birinci yazıçı bu gün hava istidir. Bu gün havanın isti olması bizim üçün nədir? Aktual informasiyadır. Yəni cari zaman ərsində uyğun olan informasiyadır. Düzbucaqlı sahəsinin hesablanması üçün tərəflərin qiyməti, düzbucaqlının sahəsinin hesablanması üçün tərəflərin qiyməti bu tamlıqdır. Yəni bir tam informasiya olmalıdır ki, biz üçcənin tərəflərini, üçcənin sahəsini hesablayaq. C. Payız ilin ən gözəl fəslidir. Bu heç bir nə etdi. Obyektiv informasiya deyil, nə görürsən? Çünki mənə görə gözəldir, sənə görə gözəl olmaya bilər. Aktual deyil. Bəs məsəl üçün biz burada peyzaj deyirik. Tam da deyil. E, peyzaj haqqında hər hansı bir e, geniş burada məlumat yoxdur. C getdi. S = P^Q Bunu da hər hansı birinin aid edə bilməliyik, çünki bilmirik e, bizə burada nəyi soruşur, nəyi verir. Sadəcə düstur verib bizə. S = P^Q Yə baxırıq, Azərbaycan Respublikasına qanunvericilik hakimiyyətini Azərbaycan Respublikası Milli Məclisi həyata keçirir. Mənbə haradır? Azərbaycan Respublikasının Konstitusiyası. Bu da olur obyektivlik. Nə görə? Çünki hər kəs tərəfindən qəbul olan bir informasiyadır və hər kəs bunu, deyək ki, dəstəkləyir və bütün əməllər, əməliyyatlar burada Milli Məclis tərəfindən keçir, çünki bunun da bir Azərbaycan Respublikasının Konstitusiyası deyə bir e, nəyi var? mənbəsi var, etibarlı bilməməsi var. Belə. Bu da oldu birinci bölmənin sonu. Siz də əgər bizim e, Avtrient Belə, bu da oldu bizim mövzumuzun sonu. Siz də əgər bizim Avtrient e, dərslərimizə qoşulmaq istəyirsinizsə, eləcə ödənişsiz WhatsApp qrupumuza qoşulmaq istəyirsinizsə, 050 766 2005 nömrəsinə əlaqə saxlayıb e, dərslərimizə qoşula bilərsiniz. Yerlərimiz məhduddur. Instagram səhifəsinə abunə olmaq üçün OM İnformatika səhifəsinə daxil ola bilərsiniz yəllərimiz e, həqiqətə məhduddur çünki abonentləri sayı maçlar çoxdur. Ona görə əgər ərsənə e, uyğun vaxtda rahat formada qruplara qoşulmaq istəyirsənsə nömrəsinə əlaqə saxlayın ki, uğurlu gələcəyinizə bizimlə qorasınız. Bu gün sizinlə mən IT Awareness Akademiyasının informatika müəllimi Orxan Məmmədov oldum. Bu günü bu qədər. Hələ